Futbol üzrə Azərbaycan millisinin yeni baş məşqçisinin adına aydınlıq gələcəyi tarix məlum olub. Yığmamızın yeni çalışdırıcısı mayın sonunda keçiriləcək AFFA'nın icraiyyə komitəsinin iclasından sonra müəyyənləşəcək. Bildirilir ki, sözü gedən iclasda əsas müzakirə mövzusu seçməmizin yeni baş məşqçisi olacaq. Xatırladaq ki, millimizə son olaraq İtaliyalı mütəxəssis Gianni De Biasi rəhbərlik edib. 2020-ci ilin yayından ötən ilin noyabrındakı komandada işləyən De Biasi dövründə yığmamız bütün yarışlarda 39 maça çıxıb. 10 görüşdə qalib gələn futbolçularımız 8 dəfə heçəcə edib, 21 dəfə isə uduzublar. Əlavə edək ki, Gianni De Biasi'nin istifasından sonra millimizi oyunlara onun köməkçisi Arif Əsədov hazırlaşdırır. Seçmə komandamızı 2 qarşılaşmaya çıxaran Əsədov bir maçda qələbə qazanıb, birində isə heçəcə edib.